Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. 2024-cü ilin ilk rübündə Azərbaycanda yeni nazirlik yaradılacağı iddia olunub. Mətbuat Azbakpost-a istinadən xəbər verir ki, yeni nazirlik Mədəniyyət Nazirliyi ilə Gənclər və İdman Nazirliyinin bazasında yaradılacaq. Belə ki, bu iki nazirlik vahid qurumda birləşdiriləcək. Yeni nazirliyə kimin rəhbərlik edəcəyinə gəlincə, məlumatlı mənbə onun nə hazırki Mədəniyyət Naziri Adil Kərimli, nə də Gənclər və İdman Naziri Fərid Qayıbov olmayacağını bildirib. Mənbənin sözlərinə görə nazirliyin birinci şəxsi sürpriz isim olacaq, bununla belə hazırki nazirlər də işsiz qalmayacaq. Yeni strukturda həm Adil Kərimli, həm də Fərid Qayıbov nazir müavini postunu tutacaqlar. Gənclər və İdman Nazirinin hazırki müavinlərindən Fərid Hacıyevində nazir müavini kimi postunu saxlayacağı bildirilir. Müvafiq olaraq, Kərimli Mədəniyyət, Fərid Qayıbov İdman, Fərid Hacıyev isə gənclər sahələri üzrə fəaliyyətlərini davam etdirəcəklər.